Mən toxumalıyam xalçanı ilmə ilmə. Diyam deyim meyxana bir iki kəlmə. Yaxşı Rəşad dağlı düşübdü əlmə. Bugün tapıdır bu qaraq dardığın. Mən demirəm düzləyəndə gülbüqar. 50 desəm yüzləyəndə gülbüqar. Rəşad boş sözləyəndə gülbüqar. Tapır növbədən kənar axtardığın. Gülbüqar amma axtarmayın lay qardaşım. Verin ona pərvərdigar axtardığın. Rəşad da pərvərdigarım məndəsi. Ona verər bir ixtiyar axtardığın. Gülbüqar meyxananın vəhşi aslanı. Meşədə eyləyir şikar axtardığın. Şikarını da çox bıraxıb əlində. O qədər görmüşəm makar axtardığın. Yeri gələndə makar nədir ay Rəşad? Yeri gələndə makar nədir ay Rəşad? Görübdür o zülfüqar axtardığın. Həyatın qəribə işləri vardır. Kör tapır axırında kar axtardığın. Ay Zeynal, mən etəlim ki, Rəşad demir. Paralelə perpendikulər axtardığın. Paralelə perpendikulları deyəcəyəm. Ölçürəm sizin diyar axtardığın. Gərək uşağın tumar çəkin başına mən. Hiss eləmişdim tumar axtardığın. Ananın əmin dağı ürəyi partiyat. Körsə oğlunun damar axtardığın. Rəşad, mən ölərəm anamdan qabaq. Görsəm onun dərd qubar axtardığın. Biz bu qarına bax, ölcəyi bilmirik. Əzrail seçir məzar axtardığın. Əzrail də məliydi ay qardaşım. Ona deyir Allah apar axtardığın. Heyf Nizami rəmzimiz görmədi. Rəşad kimi yadigar axtardığın. Rəmzi görəydi tələbəsini dağıdıram. Onun özünə iftihar axtardığın. O qədər görmüşəm bu qarın qardaşım. Boş yerə bir yaddaşar axtardığın. İndi də danışırlar yasamalda. Girib aftekdən xiyar axtardığın. İstəyir gəlsin yasamal bazarına. Düzüm qoşum tez bazar axtardığın. Həmin xiyar söhbətindən qalanda mən eləyərəm bərqərar axtardığın. İçənlərin neyini bəyənmirəm mən. İçəndən sonra açar axtardığın. Bizim Zeynalın başa düşmürəm mən. Arsızın üzündə ar axtardığın. Kaş aydını aparandan sonra Rəşad da seçsin qatar axtardığın. Rəşad Allahın işinə qarışma. Özü aparır ruzi yar axtardığın. Şükür bu gün vüqar saadet quşu. Gəlib eləyib bəxtiyar axtardığın.